Zaqatalanın Yengyan kəndində mini avtomobili qaz xəttinə və yaşayış evinə çırpılıb. Rayonun Kəpənəçi kənd sakini mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib və maşın yolun kənarındakı 108 mm-lik qaz xəttinə çırpılıb. Qəzadan sonra qaz xəttində yanğın baş verib və 320 abonent qazsız qalıb. Hadisə zamanı kənd sakini Laləzar Orcovaya məxsus evin hasarının bir hissəsi dağılıb. 60'lık evin içinde baktık yanıyor, partlıyor da çıktık çöle, baktık burada yanıyor ucuda, üstü ucu gidiyor, cemaat kömekli şeylediler, çıkarttılar, temizlediler, daha su attık. Yanında gelip çattı, pajaniye kadar da ihtiyacı olmadı. Onu gelince ucu söndürmüşler. Her şey yanına tökülendi, sınandı da orada yani bir daha bilmiyor, hiç ne el değmemişik. Qəza zamanı avtomobilde olan iki sərnişin, rayonun Kəpənəçi kənd sakinleri 42 yaşlı Elmar Babayev ve 47 yaşlı Kəlmət Heydərova xəsarət alıb. Yaralılara Zaqatala rayon mərkəzi xəstəxanasında ilkin yardım göstərildikdən sonra onlar ambulator müalicə almaq üçün evə buraxılıb. Qeyd edək ki, qaz təchizatında yaranan fasilə bərpa edilib. Faktla bağlı müvafiq qurumlar tərəfindən araşdırma aparılır.